Salam əziz həmvətənlər, sizi salamlayıram Surqut şəhərindən, Xantımın Siski Muxtar vilayətdən, Fərman Salmanovun vətənindən. Bayramınız mübarək olsun, Ramazan bayramınız, orucunuz qəbul olunsun, Allah hamının arzusunu yerinə yetirsin. Nə demək istəyirəm, bizi həmişə yönəltirlər lazım olmayan tərəfə və biz düşməni axtarırıq harca qıraqda. Düşməni axtarırıq biz Ermənistanda, düşməni axtarırıq biz xaricdə. Düşməni orada axtarmaq lazım deyil, düşməni axtarın içinizdə, aranızda. O cümlədən mən Azərbaycan diasporunun fəaliyyətindən, axmaq fəaliyyətindən sizə danışmaq istəyirəm. Surqut şəhərində Azərbaycan diasporu sədri və muavini azərbaycanlıların köməyinə yox, əksinə onları yıxmaqla, onların əlindən mülkü almaqla, ailələrinə burnlarını soxmaqla, ev dağıtmaqla və bir qadının sözü olmasın, burada dedi ki, oğraşdıqla məşğuldular. Mən indi hər şeyi xırdalamaq istəmirəm. Azərbaycanı millətə çoxdan onlar tüfürüblər. Öz xeyrini, öz maliyyətini düşünürlər. Sözüm o nədədir? Axır vaxtlar bu diasporlardan çox danışırlar. Rusiyada olan diasporun sədrlərindən, onların hərəkətlərindən, Surqut heç birindən geri qalmır. Bəzi diasporlara bu aid deyil. Yaxşı diasporların sədrləri də var, yaxşı sədrlər də var, kömək edənlər də var. O cümlədən Perimdə tanıdığım Çingiz İsayev doğrudan da millətin qayğısına qalır. Ancaq Surqutda tərsinə. Surqutda mən şəxsən özüm 24 ildir buradayam, Surqutdayam. Vağzalda yata-yata, maşında yata-yata, tikintidə yata-yata. Yavaş-yavaş bu vəziyyətə qalxmışam. İndi hal-hazırda Komünist Partiyasının rəhbəriyəm Xantuman Siski Muxtar vilayətdə. Mənə heç kim burada bir köməklik eləməyib. Hətta 2016-cı ildə, 3 il bundan qabaq, mən namizəd idim Rusiyanın dövlət dumasına, namizədim idi deputat namizədiyinə. Mən diaspora yaxınlaşdım, Azərbaycan diasporuna kömək istədim, dedim məni kömək edin, hər halda millətəm, Azərbaycanlıyam, yüksək tribunadan hər halda bir Azərbaycanın səsi də çıxmalıdır. Məni etiraz etdilər, dedilər biz hansısa bir milyardiyanın familiyasını çəkdilər, dedilər biz ona kömək edirik. O adam pul buraxıb, biz ona kömək edirik. Ona görə millətə Milləti kömək görmədim, millət kimi. Həmin adam Surqutda 3 dəfə məndən az səs yığdı olmağına. Baxmayaraq ki, onun bütün diasporlar kömək etdi, hər tərəfli. Milyonlarına pul bıraxdı, xeyri olmadı. Buna baxmayaraq, məndən çox-çox az səs yığdı. Sözüm onda yox. Azərbaycan diasporu, onu demək istəyirəm ki, Surqut şəhərində 2015-ci ildə ermənilər dırnaq arası erməni soyqırımına görə heykəl qoydular, xaç qoydular və bayraqlarını astılar düz Surqutun mərkəzində, Ostrovski küçəsində, düz mərkəzi bazarın qabağında. İndi şəkli göstərəcəm sizə. Şəkli də budur. Bu ermənilərin xaçı. Bu da ki, onların bayrağı, baxın, bunların bayrağına, düz Surqutun ortasında. İndi acımad, siz mənə deyin, Azərbaycan cəmiyyəti, Azərbaycan diasporu heç bir etirazını bildirmədi. Əksinə, üstündən bir neçə ay keçəndən sonra İlham Əliyev Surqut şəhərinin diasporunun sədrinə medal verdi. Mətəlçilikdir. Özü də ki,
Belə bir işdir. Ona görə biz düşməni axtarıq. Erməni burada 2000 erməni var cəmi cümlədə. Yəni, ancaq ki 20 mindən 25 mindən çox Azərbaycanlı yaşayır burada Surqutda. Buranın fundamenti bir növrəsini Azərbaycanlı qoyub. Ona görə belə bir Azərbaycan diasporunun hərəkəti bu hələ ancaq bu ermənilərə qarşıdır, mən millətpərəst deyiləm, burası ümumiyyətlə deyirəm, Azərbaycanın bayrağı heç yerdə asılmayıb, Azərbaycan üçün heykəl yoxdur. Ona görə iş Fərman Salmanov heykəli Surqutda bir həyət evində, o yaşadığı həyət evini ilə evlər muzey kimi, ancaq oradadır onun büstü, həmin evin ərazisində, həyət evinin ərazisində, belə şəhərin içində yoxdur heykəli. Yanıma çox adam şikayətə gəlir, kömək istəyirlər, azərbaycanlılar. Çoxsuna da deyirəm, çünki bizim bilmirlər, biz ancaq Rusiya vətəndaşlarına kömək edə bilərik. Bu siyasi partiyadır, bu diaspor deyil, hamını göndərirəm. Deyirəm ki, gedin Azərbaycan diasporuna kömək, Azərbaycan diasporası kömək eləməlidir. Heç kim getmir, hamı etiraz edir, deyirlər ki, onlar bizə kömək eləmir. Hətta bir qadın gəlmişdi, onun sözünü deyirəm ki, dedim, niyə getmirsiniz? Azərbaycan diasporuna müraciət etmirsiniz? Dedi, eləmişik, onlar uğraşdı. Və mən də xırdalamadım, dərinə getmədim, düzdür mənim o qadına kömək elədim, vətəndaşlıq almağına görə vətəndaşlıq aldı o. Ancaq ki, Azərbaycan diasporunun bu axmaq hərəkətlərini çox, çox təəccüblüdür. Onlar bugünkü gündə şəxsən, yəni deyirəm, mən heç kimin köməklə bu vəziyyətdə qalxmamışam, ancaq öz gücümlə gecələr taksidə işləyir, gündüzlər məktəb oxuya, gəlib çıxmışam bu vəziyyətdə, özüm, öz tək başıma, mən heç kim kömək eləməyib. Sözüm onda yox, hətta məni bugünkü gündə Azərbaycan diasporu, sədri və mavini biz onlarla məhkəmədə görüşürük, onlar məni məhkəməyə verirlər. Yenə deyirəm, yaxşı hərəkət, mən bu 24 ildə, 25 ildə görməmişəm onlardan, ancaq negativ, ancaq pis-pis əməlləri, pis-pis xəbərləri gələ-gələ. Əvvəl mən ona inanmırdım, mən də olmağına inanmırdım, sonra-sonra bunların hamısının şahidi oluram. Ona görə indi hətta desələr ki, Azərbaycan diasporu erməni heykəlini qoymağa 100 qırımlığı, 100 illik dırnaqarı soyqırımına heykəlinə pul verib, ona da inanıram. Çünki bizim aramızda satqını da var, axmağı da var, qorxağı da var, hər şey var. Ona görə yəni, təkrarlayıram, Qarabağ nağdan getməyib, mən özüm əskərlik eləmişəm Azərbaycanda həm qızğın vaxtlarda, 91-ci ildən 96-cı ilə kimi, ancaq bunlar burada gizləniblər. Özünüz bilirsiniz ki, nə qədər Azərbaycanlı qırılıb Azərbaycanda, ancaq buradakı Azərbaycanlı diasporun sədri, mavini at oynatır, onun bunun əmrini yerinə yetirir, marionetka rolu oynayır, peşka rolu oynayır, buranın icra hakimiyyətinin peşkəsidir, marionetkəsidir, mən onlarla vuruşuram, buranın hakimiyyəti ilə kəsiblərə kömək edirəm və diasporlar həmin hakimiyyətə dəstək olaraq mənim əksimə gedirlər, məni yıxmaq istəyirlər. Ona görə təəccüblənməyin, bizim millətin arasında belə axmaq hərəkət edənlər çıxanda buna mən ucubuna olmağını verdişəm. Ancaq axır vaxtlar onlar həddini bozublar, ramqadan kənara çıxıblar. Ona görə məcburam bu roliki YouTube-a qoymağa. Siz də baxın, əbunə olun və əgər hardısa səhvim varsa, düz deyəmirəmsə, komentariyədə yazın. Hər halda cavab verərəm sizin bütün suallarınıza. Çalışaram, cavab verim. Sağ olun, hamınızı təbrikləyirəm. Bayramınız üçün yenidirəm, orucunuz qabul olsun. Sağ olun.